Diqqət, kanalımıza abunə olun və bildirişləri açın ki, bu tipli videolar gəlsin. Bakı Hərbi Məhkəməsində davam etdirilən məhkəmə prosesində zərər çəkmiş şəxs Şamama Quliyeva ifadəsində Ağdam rayonunun Bənövşələr qəsəbəsində 2020-ci il oktyabrın 19-da günorta saatlarında Ermənistan silahlı qüvvələrinin açdığı artilleriya atəşi nəticəsində özünün qızı Maya Quliyevanın və hərbi jurnalist Anar Şuşalının Anar Həsənov həmin vaxt Astvidə çalışıb, yaralandığını deyib. Panzomi TV xəbər verir ki, o, hadisə zamanı evinə də zərər dəydiyini bildirib. Şamama Quliyeva ifadə verərkən özünü təqsirləndirilən şəxslərə tutaraq deyib, müharibəni mülki şəxslərlə qarşı apararlar. Qocaları, körpələri öldürmək müharibə deyil. Sizin məqsədiniz Azərbaycanlıları məhv etmək idi. Qeyd edək ki, Ermənistanın hərbi təcavüzü nəticəsində sülh və insanlıq əleyhinə cinayətlər, müharibə cinayətləri, o cümlədən təcavüzkar müharibənin hazırlanması və aparılması, soyqırımın müharibə qanunlarını və qaydalarını pozma, habelə terrorçuluq, terrorçuluğu maliyyələşdirmə, hakimiyyəti zorla ələ keçirmə, onu zorla saxlama və digər çoxsaylı cinayətlər törətməkdə təqsirləndirilən Ermənistan Respublikasının vətəndaşlarının məhkəməsi iyunun 5-də davam etdiriləcək.